Dünya Azərbaycanlılarını Həbrənəlik günü və Yeni il münasibəti ilə təbrik edirəm. Bu il ərzində bizə dəstək verən neft sazlar şirkətlərinə ayrılıqda təbrik edirəm və söz verirəm ki, gələn il qələbələrimizlə daha da sevindirəcək olar. İnşallah gələn il 2016-cı ildə bundan da gözəl nailiyyətlərimiz olar və həmişə də sizin yanınızdayıq. Necə ki, siz bizim yanımızdasınız. Öpürük sizi. Çox sağ olun. Bu da bizdən sizə kiçik hədiyəmiz. Aynında forma, boyun da şafi. Bitməyəcək sənin al-qara sevgin. Bu sevgili abadi, mahlub o mahmədi. Bir sevgi var, o da neti. Alvida çəpçilin. Bu elində sənə yeke onu nəpçi yadı. Aynında forma, boyun da şafi. Bu il ərzində təzə nə olur? Deyən güldürmə. Hələ çəkirsən, hə? Çəkmə, deyəm. Yox, hə? Bu sevgiyə mənə. Əkil. Mahlub olmaq nədi? Mahlub olmaq nədi? Mahlub olmaq nədi? Davay. Boynunda şafi. Boynunda şafi. Düş para. Bir sevgi var, o da neftçi. Həmrəlik günü və yeni il münasibəti ilə təbrik edirəm. Nasıl oldu? Hey, it was good, eh? Yeah, good.